Göranboyda canavarlar fərdi təsərrüfata hücum edərək 7 baş qoyunu parçalayıblar. Rayonun Bolsulu kəndində baş verən hadisədən sonra baytarlar hərəkətə keçiblər. Kənd sakini 93 yaşlı Sarı Əliyev günorta saatlarında həyət yanı sahəsində saxladığı 30 baş xırda buynuzlu heyvanı yemlədikdən sonra istirahət etmək üçün evə gedib. Bir müddət sonra səs-küy eşidən ev sahibi həyətə bir neçə canavar girərək qoyunlardan 7-sini parçaladığını görüb. Günorta oydu, sonra gəldim ki, içəridə yatmışdım, qoca adamım. Çıxanda getdim, gördüm, leş veşi verib orada. Onlar da gedib orada, sonra diktatör varla bərimə baxırlar. Mən anırıyordu ki, götürüldü, getdi de, qarğılıqda tuzağa etmiyorlar, burada dururlar hələ. Oçular da gəldi, gecə saat 3-ə kimi durdular. Deyilən gəlib o eşi yemədilər. Onlar gedəndən sonra sabaha yaxın çıxılaşanda etdim, gördüm, leşin zadı, beşi yoxdur. Bu cari ildə rayonda ikinci analoji hadisədir. Daha öncə də bir təsərrüfatda canavarlar 8 qoyunu parçalayıb. Hadisədən xəbər tutan rayon baytarlıq idarəsinin həkimləri əraziyə gələrək profilaktik tədbirlər həyata keçiriblər. Hal-hazırda Göranboy rayon baytarlıq idarəsi dezinfeksiya tədbirləri aparılır, epizootik sabitliyin qorunması istiqamətində lazımı tədbirləri həyata keçirir. Əsas xəstəliklərdən biri sayılan quduzluq xəstəliyidir ki, insanların da yoluxma ehtimalı yüksəkdir. Vəhşi heyvanlar quduzluq infeksiyasının daşıyıcısı hesab olunur. Ona görə də vəhşi heyvanlara təmasda olan istənilən sağlam heyvanlar və ya zədələnmiş heyvanlar quduzluq xəstəliyinə qarşı peyvənd olunur. Ölmüş heyvanların cəsədləri toplanılaraq xüsusi qaydada zərərsizləşdirilib. Elton Zabarlı, Emin Məmmədzadə, Göranboy.